Dərxan, bu otaq Cavidlərə məxsus olmayıb. Onlar yalnız bayaq sizi tanış etdiyim iki otaqlı mənzildə yaşayırdılar. Sadəcə olaraq ev muzeyi tərtib olunduqdan sonra bu mənzil və burada yaşayan insanlardan sonra Cavidlərin ev muzeyinə verildi və ev muzeyin ekspozisiya zalları genişləndirildikdən sonra əlavə olundu. Burada gördüyünüz Cavidlərə məxsus olan əşyalardan Ərtoğrul Cavidə məxsus olan yazı masası. Hədsiz dərəcədə unikal bir yazı masasıdır. Bütün siyirmələri və bütün qapaqları yalnız bir yerdən, bu cəftədən bağlana bilir. İş görüb bitirdikdən sonra bağladıqda bütün siyirmələr hamısı birbaşa bağlanır. Burada gördüyünüz şahmat Ərtoğrula məxsusdur. Çox gözəl şahmat oynamağı var idi və əmsi oğlu Tahir Rəsizadə ilə bərabər oynadıqları oyunlar zamanı dünyanın problemlərini də müzakirə edərdilər. Ərtoğrulun bildiyiniz kimi Azərbaycan musiqisi üçün etdiyi çox böyük dəyərli işlər vardır. Bülbülün kabinetində, xüsusi kabinetində xüsusi araşdırmalar, xalq musiqisi və ümumiyyətlə dəyərli əsərlərlə bağlı Ərtoğrulun çox böyük və çox lazımlı işləri var və təəssüflər olsun ki, o dünyasını çox tez dəyişdi, yoxsa Azərbaycan musiqisi üçün əvəz olunmaz işlər görəcəkdi. Məşhur olsun sözlər içində. Sənin tək-tər qönçə bağlarda bitmək. Bu əşyalar Mişkinaz xanıma məxsusdur. Hələ Naxçıvandan istifadə etdiyi, sonra Bakıya köçərkən gətirdiyi əşyalar günlərimizə qədər gəlib çatıb. Təsəvvür edirsiniz, o bu əşyalarla ailə üzvlərinə, Cavid Əfəndiyə yemək hazırlayar, çay süzər və bir də qəhvə dəmləyərdi. Dilənə görə Cavid Əfəndi qəhvəni çox xoşlayarmış və iş görərkən hökmən qəbul edərmiş. Həmin o məşum gecə Cavid Əfəndi həbs olunarkən o gecə də sənə qəhvə dəmləyimmi deyə soruşan Mişkinaz xanıma Cavid Əfəndi get yat, özüm dəmləyərəm və Cavid Əfəndini apararkən Mişkinaz xanımın gözləri mətbəxtdə fincanı axtarırmış. Görəsən, heç olmasa qəhvə içdi mi deyə düşünmüşdü. Bu isə tarixi bir tablodur. İblisin ilk səhnələşdirilən piyes olması sizə yaxşı məlum olmalıdır. İblisin opera versiyasının müzakirəsini özündə əks etdirən bu tabloda Azərbaycanın tarixi şəxsiyyətləri əks olunub. Pənah Qasımov, Əbdülmüslim bəy Maqamayev, Üzeyir bəy Hacıbəyli, onlar bacanaq idilər. Hənəfi Terequlovun bacılarının həyat yoldaşları idi. Cavid Əfəndi, bu isə kiçik Ərtoğrul mənzildə oturub əsəri müzakirə edirlər. Və bu insanların hər biri Azərbaycan mədəniyyətinin və incəsənətinin fəxri ola biləcək böyük şəxsiyyətlərdir.
Bu ise çok güzel bir tablodu. Son yay adlanan bu tabloda 1936. il təbii ki təsvir olunur. Ənvər Məmmədxanlının bağında, Pirşağı bağlarında çəkilmiş bu şəkil simvolikdir. Burada Ənvər Məmmədxanlı, Rəsul Rıza, Mikail Müşfiq, Hüseyin Cavid Əfəndi və bir də Ənvər Məmmədxanlının bacıları Arifə və Həbibə əks olunublar. Yenə o bağ olaydı. Həmin bu bağda yaranıb. Və uzun tədqiqatlardan sonra məlum olub ki, Mikail Müşfiq bu şeiri Ənvər Məmmədxanlının bacısına həsr edilmiş. Sevirdi onu, çox gözə gəlimli bir xanım idi və yenə o bağ olaydının yaranmasını özündə ehtiva edir. Çox gözəl və hədsiz dərəcədə dəyərli bir yadigardır. Burada Cavidin dram əsərləri və tarixən özünün zamanından tutmuş sonraki dövrlərdə afişaların plakatları da öz əksini tapıb. Xəyyam haqqında söyləmək istərdim. Belə ki, Xəyyamın əl yazmaları qalmamışdı. Sadəcə olaraq məlumat gəlir ki, 1957-ci ildə İrəvan Dövlət Dram Teatrında çalışan məsul bir şəxsdə bu əl yazması var və Turan xanım 2000 manat toplayaraq İrəvana yollanır və həmin şəxslə görüşür. Fəqət əl yazmasında Cavidin xətti deyildi, amma bu eyni ilə həmin əl yazmaların köçürülmüş surəti idi. Üslub və Cavid dilini heç bir şairin dili ilə əvəz etmək mümkün deyil. Odur ki, həmin o əl yazmanı, surətini Turan xanım 2000 manat ödəməklə əldə edir və yenidən Bakıya qayıdır. Müxtəlif dövrlərdə Cavidin əsərləri, müxtəlif dram əsərləri səhnələşdirilmişdir. Amma bir əsər haqqında xüsus olaraq söyləmək istərdim. Peyğəmbər əsəri. Hətta Əziz Şərifə yazdığı məktubda Cavid Əfəndi vəsiyyət etmişdi və söyləmişdi ki, bu əsəri səhnələşdirməyin. Onun belə bir istəyi vardı. Maraqlıdır. Cavid Əfəndi dünyasını dəyişdikdən sonra dram teatrında iki dəfə bu əsəri səhnəyə qoymaq istəsələr də alınmayıb. Və hər iki rejissor bu işi başa çatdırmamış, dünyasını dəyişib. Bu məhəllələr artıq tarixə qovuşmaqdadır. Məşhur Sovet küçəsi. 1937-ci ildə Cavid həbs olunduqdan bir neçə ay sonra onun ailəsini məhz bu məhəllələrdə yerləşən çiğ daxmalardan birinə köçürdülər. Həqiqətən daxma olan bu yerdə necə yaşamaq mümkün idi? Cavidin ailəsi 25 il bu məhəllədə yaşamışdı. Əgər buna yaşamaq demək mümkün olarsa. Məktub yazmaq hüququm var. Baba, məktubu təz ünvanımıza yaz. Köçmüşük. Necə yəni köçmüşük? Hara? Narahat olma. Başqa yaxşı mənzil veriblər bizə. Evin üç yerə bölünmüş və aradan nazik ara kəsməklə araları kəsilmiş, hər birində böyük ailə yaşayan bir evi təsəvvür edin. Ətrafda isə ev yiyəsinin saxladığı göyərçinlər. 25 il ərzində Cavidin ailəsinin Şinas xanım Turan və Ertuğrul isə dünyanı bir qədər də erkən tərk etdi. Onlar göyərçinlərlə bir vaxtda yaşayıb fəaliyyət göstərməyə məcbur idilər. Göyərçinlərin hərəkət qrafiki onlar üçün də bir vasitə olmuşdu. Onların pırıltısı otaqdan çıxıb havaya pərvaz etdikləri vaxtlar və bir də qaqqıldaşa-qaqqıldaşa gecə yuxuya getdiyi vaxtlar sakitlik çökəndən sonra istirahət, əgər bunu istirahət adlandırmaq mümkünsə, belə bir şəraitdə onlar uzun müddət yaşadılar. Bu insanlar həm Mişkinaz xanım, həm də Turan xanım möhkəm insanlar idi, mərd insanlar idi. Çünki belə bir şəraitdə atalarının, Azərbaycanın görkəmli şəxsiyyətinin Sibirdə sürgündə olması, daha sonra vəfat etməsi, müxtəlif xəbərlərin gəlməsini onlar mətinliklə belə bir şəraitdə qarşıladılar.
Ve nihayet 25 illik meşaqqətdən sonra Cavidlere köhnə dəyirmanın yanında Nizami küçəsi 111 ünvanda yeni mənzil verdiler. Ve 25 illik zirzəmi hayatından sonra onların hayatında yeni bir dövr başladı. Azadlıq dövrü. Nizami 111 bax buradır. Buradaki həyətlərdəki mənzillərdən birində Mişkinaz xanım və Turan xanım yeni mənzildə yeni həyata başlamağa cəhd göstərdilər. Siz bu qadınlardakı mətanətə, kişi qeyrətinə diqqət yetirin. O boyda faciədən sonra özlərində güc tapıb hələ maraqlı zarafatlar etmək də bacarırdılar. Əlaxsus bu yolda Mişkinaz xanımın dilindən çıxan sözlər çox qəribə idi. Sovetskidəki evi nə vaxt tərk edəcəksə, o zaman ad günümü qeyd edəcəyim demişdi. Və burada 1, 2, 3, birazdan məktəbə gedəcəyim kimi sözlər işlədirdi. Çox qeyri-adi bir insan idi və son mənzilə də onu buradan yola saldılar. Köhnə dəyirmanın yanındakı Nizami küçəsi 111, bax bu blokda ikinci mərtəbədəki mənzillərindən. Turan xanım isə həyatını davam etməli idi və o atasının, Azərbaycanın böyük dramaturgu və şairi Hüseyn Cavidin yaradıcılığı uğrunda hələ çarpışmalı idi, axtarışlar etməli idi və edirdi də. Maraqlıdır ki, Cavid haqqında bir sıra elmi araşdırmaları çox hissəsini o məhz bu mənzildə yaşayarkən həyata keçirmişdi. Və bir də bura Cavid haqqında danışılan, onun xatirəsi yad olunan ocaqlardan biri idi. Burada toplaşar və saatlarla Cavid haqqında, Ertuğrul haqqında, daha sonraki dövrlərdə Mişkinaz xanım haqqında söhbətlər edərdilər. Bugün bir ironiyadır. Oktyabr ayını Cavidlər ayı deyə adlandırırlar. Bugün Turan xanımın təvəllüd günüdür. Məhz bugünkü gündə, oktyabr ayının ikisi, çəkilişimiz gedən günü o dünyaya göz açmışdı. Və oktyabr ayında Cavidlərlə bağlı olan təvəllüdləri birləşdirərək sirdaş olaraq biz bu tarixdə sizə Cavid haqqında, Cavidlər haqqında olan xüsusi buraxılışı təqdim edirik. Turan xanım da buradan son mənzilə yola salındı. Onların hamısı indi ata-baba ocağında uyuyurlar. Bir məqbərənin içərisində. Hamısı bir yerdədir. Baxmayaraq ki, Sovet rejimi onları bir-birindən ayırmağa cəhd göstərmişdi. Baxmayaraq ki, Sovet rejimi, kommunist rejimi bu ailəyə olmazın əzablar vermiş və mənəvi cəhətdən çox böyük yaralar vurmuşdu. Amma onlar yaşadılar və öz adlarını Azərbaycan mədəniyyəti, incisənəti tarixində mətinlik rəmzi kimi yaşatdılar. Allah rəhmət eləsin Cavidlərə və onların nəslinin ardı olmasa da onların böyük bir ardıcılları var. Bu Cavid yaradıcılığını sevən insanlardır, onu qiymətləndirən insanlardır. Serpildi alov, ruhuma süzgün bakışından, sarsıldı bütün mendiyim. Ey Avfet-i Dövran, olayım sendeki her cilveye kurban. Bilmem niye gittin.